Magistraturaya qəbul imtahanına dəyişiklik edilib. Belə ki, 2023-cü ildən etibarən qrammatik və leksik dil biliklərini yoxlayan test tapşırıqlarının sayının 5 vahid azaldılması, əvəzində isə oxuyub anlamanı yoxlayan test tapşırıqlarının sayının 5 vahid artırılması nəzərdə tutulur. Belə ki, namizədlər yenə də dinləyib anlama bloku üzrə onlara bir mətin diyalog formasında deyək ki, təqdim olunacaq və ya monolog formasında təqdim olunacaq və həmin mətin üzrə 5 test tapşırığı təqdim olunur. Də bakalavrlar oxuyub anlama bloku üzrə iki oxu mətni ilə tanış olacaqlar. Birinci oxu mətnində onlara biz 4 tapşırıq verəcəyik, amma burada tapşırıqlardan biri onlara 2 bal verəcək. Belə ki, burada yeni bir tapşırıq növü təqdim olunur. Ekspertlərdə tətbiq olunan yeniliyin müsbət tərəflərinin olacağını düşünür. Bu, magistraturaya qəbul üzrə keçid ballarına müəyyən qədər təsir edəcək. Düşünürəm ki, bu tətbiqdən sonra düzdür, müəyyən qədər bu müvafiq olaraq magistraturada qəbulda ixtisaslar üzrə formalaşan keçid ballarına təsir edəcək. Yəni ilk qəbul formatında dəyişiklik müəyyən qədər təsir etmiş olur. Həm də ingilis dilindən bağlı olan bu dəyişiklik əslində bir növ həmin bakalavrların bilik və bacarıqlarının qiymətləndirilməsi baxımından daha əlverişli imkan yaradır. Çünki bilirsiniz, müvafiq olaraq magistratura pilləsində elə ixtisaslar var ki, onlar konkret ingilis dili tələb edir. Tədris ingilisində aparılır və düşünürəm ki, bu qaydanın tətbiqi Dövlət İmtahan Mərkəzi tərəfindən həmin bakalavrların ümumi ingilis dili üzrə bilik və bacarıqlarının daha asan qiymətləndirilməsinə həyata keçirəcək. Çünki bizə ingilis dilli kadrların olması eyni zamanda ingilis dilinə daha da tələbatın artması ilə bu nəticələnəcək. İmtahan verənlər yeni model test tapşırıqları ilə yaxın vaxtlarda çap olunacaq Magistr nömrə 2 jurnalında tanış ola biləcəklər. Qeyd edək ki, 2024-cü ildən etibarən magistratura səviyyəsinə qəbul imtahanlarında xarici dil bloku üzrə yazı və danışıq bacarıqlarının yoxlanılması da nəzərdə tutulur. Tərlan Mahmudova, Qəhrəman Məmmədov, Tele Səhər.